Xatun. Ay can, bu indi mahnılar deyirlər, bəstəkarlar. Dünən mən bir məclisdə idim, yanımda müğənni var idi. Ona zəng eləyirlər bəstəkarlar. Bu mahnıların qiyməti necə bahadır? 5000, 10000. Çox bahadır. Çox bahadır mahnıların qiyməti. Hər şey qalxır da. Yəni onları da qınamıram, çünki onlar da peşəkarlar, qiymətlərini qalxızırlar. Və siz pul qazanmalısınız da o mahnılardan. Sənə ən çox pul qazandıran hansı mahnın olub? Mənə ən çox qazandıran əlbəttə ki, qaynana olub. Qaynana sənə pul qazandı. Bəli, 2015-ci ildə çıxdı. Aha. Və mən ondan sonra bildim ki, yəni müğənni pul qazanmaq Azərbaycanda necə olur? Ha. Amma onu sən inanırsan ki, xatun, mən də yaşamışam. Baxmayaraq ki, müğənni deyiləm mən. O mahnı ki, tutdu ha. O bilirsiniz necə yaxşı müğənni üçün məsələn gəlir gətirir. O vaxtı mən xatirə ilə mahnı oxumuşdum. O mahnı necə məşhur oldu Azərbaycanda. Və hələ mən müğənni olmaya, mən elə bir toylara dəvət edirdilər. Çox sağ olsun, xatirə aparırdı, amma hərdən özüm tək gedirdim. Özüm tək də oxumuşdum o mahnı. Gecə ayağı düşərli olub, xatirəni salamlayıram. Sən inanırsınsan ki, o mahnıdan mən hələ müğənni olmaya, mənim onda maşınım çox zəif idi. Demişəm də, verişdən birində, hə, bir dəqiqə qəşək. Porsche aldım mən özümə. Amma bu mahnı var. Bir dənə mahnı ilə. Maşallah, düz deyirsiniz. Tutardı. Ondan sonra 2-3 dənə mahnı oxudum, amma onlar tutmadı. Daha oxumadım da. O da tutmadı. Elgiz, biz ilk dəfə Okanla tanış olduq. Demək, Ramin Nabranla da onun dueti var. Okan, sola bir şey oxuyarsan da, indi də xahiş eləm. Mama ölməyib burada. Körpə uşağı oxusun da, bəs cavanlara yol vermək lazımdır. Demək, ilk dəfə bu mahnını oxudu. Ramin düz deyirsən, əsr belə yolda gedəsən, qulağı asasan. Raminin səsi hazır idi, ikisi də oxumuşdular. Ramin sağ olsun, özümü soxdum ora, tez. Sən qazı mənə demişdim orada. Demişdim ki, burada diyaloq əks tərəf lazımdır. Hə, Ramin doğrudan axırda. Amma bu mahnını bizi birləşdirən dəyər bu mahnı olub. Okan özü də söz musiqi yazır. Neçə dənə mahnılarımı da o yazıb, tutur, at gitsin. Ona görə belə yaxşıdır, əslində çox pul xərcləmək istəmirəm. Tuareq maşını aldım, 80000 manat. Maşallah. Öz maşımı satmışdım, 22000 manata satdım. Hə, demək, mən nə qədər qazanmışam o mahnı ilə? 80000-dən 22000 çıxın. 58000 manat. 60000-də. Bir dənə mahnı ya, siz təsəvvür edirsiniz. Ay Allah, daha evdə otura bilmirəm. Mən deyək, hələ o vaxtı, mən danışıram 20 il, 15 il bundan qaba. Gör, maşallah, maşallah gözləməsiniz. Siz nə qədər qazanarsınız, maşallah. Yəni, əgər ki, yəni, onu hesablamaq istəyirəm.